Salam uşaqlar, bugün sizlərə bir sualın izahını vermək istəyirəm. 7-ci sualda bizdə gördüyümüz kimi 4 misradan ibarət bir şeir parçasını veribdir. Və bunun hansı janrda olmağını bizdən tələb eləyir. Baxırıq. A variantında verir ki, qoşma şəklindədir, heca vəznindədir. Biz şeirin qoşma şəklində olduğunu bilməyimiz üçün təbii ki, qoşmanın necə qafiyələndiyini bilmək lazımdır. Qoşma şəklində olan şeirlərimiz birinci bəndi A, B, C, B şəklində qafiyələnə bilər. Digər bəndlər isə 3A, 1B şəklində, yəni A, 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 B şəklində qafiyələnə bilər. İndi bu fikir görək nə dərəcədə doğrudur. Məsəl üçün, yazır ki, yığdın bu dünyanın malın dövlətin. Yəni, biz burada hər hansı bir A ilə işarə elədik. Əlini aşırdın, yüzə nə qaldı? Dövlətinlə qaldı sözləri qafiyə baxımından bir-birinə uymadığı üçün bunu da başqa bir hərfdən işarə edirik. A, B. Ayaq getdi, əl gətirdi, diş yedi. Bəli, burada da yenə yedi qaldı dövlətin. Hər hansı bir qafiyə yaxınlığı hiss eləmirik. Bunu da C ilə işarələdik. Baxmaqdan savayı gözə nə qaldı? Bəli, ikinci misra ilə dördüncü misra nə qaldı, nə qaldı? Üst-üstə düşdüyü üçün biz artıq onu B ilə işarələdik. Yəni, bu şeirin qafiyə quruluşu A, B, C, B. Aha. Mən tamamilə razıyam. Bu qoşma şəklində, heca vəznində olan yəni şeir nümunəsidir. A doğrudur. Dediyimiz kimi, qoşmanın birinci bəndi A, B, C, B, yəni deməli, burada birinci və üçüncü bir dəqiqə işarə eləyək. Aha. Biz burada götürməliyik ki, birinci misra ilə üçüncü misra həm qafiyə qətiyyən olmur. Amma 2 ilə 4 həm qafiyə oldu. Nə qaldı, nə qaldı? Deməli, tamamilə doğrudur. A doğrudur. Qoşma şəklində olan şeirlərin birinci bəndi A, B, C, B, digər bəndləri isə A, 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 B şəklində qafiyələnir. Heca vəznindədirmi? Əlbəttə. Qoşma heca vəznində olan şeir şəklidir. Məzmunca ustadnamədirmi? Bəli, deyəcəksiniz, ustadnamə nədir? Ustadnamə qoşmanın məzmunca növüdür və burada bizə verilən bir məsləhətdən, nəsihətdən danışır. B variantı da doğrudur. Rədiflidir təbii ki. Nə qaldı, nə qaldı? Rədifi hardan biləcəyik? Bizim nə qaldı sözümüz özündən qabaq gözə və yüzə sözləri həm qafiyə olduğu üçün biz rahatlıqla buna deyə bilərik ki, bu şeirdə rədifdən istifadə olunub. Qafiyəsindəki artıq yazıbdır. Nümunədə bədii sual varmı? Baxmaqdan savayı gözə nə qaldı? Bədii sual nədir? Cavab almaq məqsədi güdmür. Doğrudur. Orta bəndlərdən biridir. Artıq yanlışdır. Çünki biz dedik axı, qoşma janrında olan şeirlərin orta bəndi, yəni belə olur. Bu şəkildə qafiyələnməlidir. A, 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 sonuncu isə B şəklində. Yəni, dördüncü misra B şəklində olur. Digər özündən əvvəl ilk 3 misra isə A, A, A şəklində qafiyələnir. Bu qədər.